dağlara söyleyin ki, gözləməsin bizləri. Unutsunlar qoruyub saxladığı izləri. Bulaqlara söyləyin, suyuna buz qatmasın. Biz qaydan deyilik, özünü aldatmasın. Xan Çinara söyləyin, gözünü çəksin yoldan. Əhdə sadiq olmadıq, daşınsın bu sevdadan. Bağda bülbüllər gülü səsləməsin bir daha. Sinəsin yurd etməsin qəmə, naləyə aha. Harı bülbül üzgünəm, gözləmə öz yarını. Vədə vəfasız çıxdı, pozdu düz ilqarını. Meşələrə söyləyin, sərinlik gətirməsin. Ağaclar çiçəkləyib, öz barın yetirməsin. Uçub dağılmış məzar, axıtma gözyaşını. Gəlib silən deyilik tozlanmış başdaşını. Unut sən də bizləri, qəbul et həqiqəti. Üzü dönmüş dünyada, gördün mü ədaləti? Salxım söyüd saçını, açıb tökmə üzünə. Sanma ki gələcək, sığal çəkmə telinə. Yurd yeri, ocaq yeri, gözləməyin bizləri. Bağışlayın, tutmadıq verdiyimiz sözləri. Tutmadıq verdiyimiz sözləri.